Əlinizdə şiddətli, yanınızı tərzdə bir ağrı, sağ və sol əzələ payınızda gərgin bir spazm, ayağınıza, dabanınıza, baş barmağınıza doğru yanıcı ağrı hiss edirsinizsə, sizdə bu disk yırtığı simptomunu təsdiqləmiş olur. Biz hər bir fəqərəyə individual olaraq yanaşırıq. Hər bir fəqərə fərqli istiqamətdə hərəkət edir. Hansı ki, sizdə var olan problemdə, hansı fəqərədə disk yırtığı olduğunu aid etdikdən sonra, o fəqərənin hərəkət qabiliyyətində nə məhdudiyyət var, onu ayırd eləmiş oluruq. Bu ayırd etdiyimiz zaman sizdə disk yırtığı varsa, kayropraktik müalicə ilə də bunun qarşısını tez bir zamanda almış olur. Əlavə olaraq da fizioterapevtik yanaşmalarda tens, zərbə dalğa, iqloterapiya kimi terapiya üsullarından da istifadə olunur. Bizim əsas hədəfimiz müalicə müddətimizi qısa tutmaq və keyfiyyətli şəkildə sizə bir müalicə tətbiq etmək. Məqsədimiz kayropraktik müalicə ilə fizioterapevtik yanaşmalarla birlikdə dərmansız, əməliyyatsız, qısa bir müddət ərzində keyfiyyətli bir müalicə tətbiq edərək siz sağlamlığınızda qovuşdurmaqdır.